Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli televizor görüşlər. İstiklal gündülük xəbərlərimizi görüşənlərini qızğın qarşılamız. Mən Abdullah Yılğın. Proqramımızda vətənimiz Şərq Türkistan və dünyadakı gün tərtibdə olub atqan xəbərlərini huzurunla sunuşdurmuşuz. Qənəmsiz ixtinlar ekranımız olsun. Məcburi əmgəkki çitilğən Zara şirkətinin dükkan kengaytış planı soğuqçılaşdı. Danlıq kiyim-keçək şirkəti Zara Uyğur məcburi əmgəkkə çitişlik buluş səbəblik Fransiyadaki bir dükkanını kengaytış planı rayonluq komite tərəfindən rədd qılındı. Fransiya xalqara radiosunun xəbərində etilişçə, Fransiyanın bir əməldarı 29 noyabr bu haqda məlumat verib, danlıq kiyim-keçək şirkəti Zara'nın ana şirkəti Inditex qrohunun Uyğur məcburi əmgəkkədən nəpiliş məsələsi boyunca təkşirilətqanlıq üçün Zara'nın Fransiyadaki bir dükkanını kengaytıp silish təklifinin rədd qılınğanlığını bildirgen. İspaniya kiyim-keçək magnati Zara əslədə Fransiyanın cənubidəki Bordeaux şəhərinin mərkəzi dükkanını bir həssə kengaytıp yasaşını planlığan. Amma bu türne tekstürüsten mesul rayonluk komite 9 noyabr avazı koyuş arqalıq bunu rət qılğan. Bildirilüşçe dükkan kengaytışke karşı durğan komite əzaları Zara'nın Xitaydaki təminli güçü şirketlerinden Uyğur məcburi əmgəkədən paydalanğan paydalanmağallıqını tekstürüs təklifini otturuq qoyğan. Komitet əzalarından Alin Garnin'nin yetişçe, tekşürüş teklifi komitetinin siyasi karar iken, bunundaki məqsəd təminli güçlerini toluq kontrol kılalmaydıgan dükkanlarının kengaytilişinin aldığını iliş arqalıq, məcburi əmgektin payda ilişki karşı küçlük signal biriş iken. Fransiyadaki çiriklikke karşı duruş teşkilatı, Əxlaq Belgisi İttifaqı, Avrupa Uyğur İnstitutu ve bir lager şahidi, bu yıl 4. ayda mecburi emgek ve insaniyetki karşı cinayetini yuşurdu degen sebep bilen, Dara şirketinin anı şirketi Inditex Korohini öz içige alğan 4 şirket üstünün arz sunğan idi. Devletlik terrorluğa karşı duruş mahkemesinin insaniyetki karşı cinayet bölümü arzını kabul kılıp, bu 4 şirketki karıta tekşürüşünü başlığan idi. Məlum buluşca, bu Fransiya ədliyə tarmaqlarının tuncıqtım Şərq Türkistandaki caza lagırlarığı çitişlik bir dilonu qubul qilişi hesablanırken. Inditex aynı vaqtta özünün məcburi əmgəki çitilğallıqı haqqıdaki eyipleşini rət qilip, özleri xam eşya mənbəsini qatdıq kontrol qıldıqallıqı həm də Fransiya təptiş məhkimisinin tekşürüşüge maslaşıdıqallıqını bildirgen. Uyğurlarını yurtlarından məcburi sürgün qilish davamlaşmaqda. Xitay yaqınqı yıllarda atalmış işinçi əmgək güçlərini işqa orunlaşdırış namıda zor türkümdəki Uyğur dehqanlarını Xitayının yezi igelikini kəsibləşdiriş bazırğı sürgün qılğan. Xitay təşviqat orqanı Tağırtaq Torunun 27 noyabrdəki xəbərdən məlum bolışca, Xitay bu yıl Uyğurlarını tarqaqlaşdırış rezil planığa əsasən Şərq Türkistanda yezi igelikini kəsibləşdiriş hərəkətini qozğan bolub, Atalmış yizi işinçi əmgək güçlərini işqa orunlaşdırış namıda dehqanlarını hər qaysı rayonlardakı Xitay karxanalarına sürgün qilishini davamlaşdırğan. Xəbərdə qeyd qılınışca növbətdə atalmış yizi igelikni kəsibləşdiriş qrupusunun 29600 bar bolub, Şərq Türkistandakı 70% dehqan yizi işinçi əmgək güçünü işqa orunlaşdırış bahanəsi bilən Xitay igelikidəki sanayət karxanalarında əmgək kisilinmiş üçün sürgün qılınğan. Xitay dairələri yaqınqı yıllardan buyan hər xil etibar biriş siyasətləri arqalıq Xitayının kiçik və otur tipdiki karxanalarını Şərq Türkistanğa orunlaşdırğan bolub, növbətdə Şərq Türkistandakı hər qaysı vilayət, oblast və nahiyələrdə orunlaşdırılğan yezi igelikni kəsibləşdiriş karxanalarının sanı 1151-ə yetkən. Onundan başqa başlamçı karxana, həmkarlıq kooperativi, dehqançılıq bazısı qatarlıq orqanlarını təşkilləb, dehqanlarını bu karxanalarga məcburi orunlaşdırğan. Şərq Türkistandakı həmkarlıq kooperativimi 28700-ə yetkən bolub, məzkur həmkarlıq kooperativlərga 431000 ailə əza qılınğan. Bildirilişçə, Xitay qorçaq əməldarları aldı bilən yizi kəndlərdəki dehqanlarını hər xil vasitələr bilən terilğo yerlərini həmkarlıq kooperativiga birişqə məcburlanğan. Andın yerlerden ayrılgan dehqanlarını atalmış işinçi əmgək küçü qatarığa kirgüzüp, yuqurğa yollab, ularını işinçi əmgəkçilərini yötkəp işqa orunlaşdırış namıda başqa yurtlarga, hətta Xitay ölkələrgə sürgün qılışqa şərait hazırlığan. Növbətdə Xitay aldınqı əsrinin 60-cı yıllardakı kooperasiya tüzümünün asasi qurulmasını şəkilləndirişqə başlığan bolub, bu xıl vasitə arqalıq zic olturaqlaşqan uyğurlarını hər qaysı rayonlarga tarqaqlaşdırıb, nopos nisbitini tənşəş və xalqını tıxımı ünümlük kontrol qilishdək rəzil planını işqaşırışqa urunmaqda. Beş dövlətnin Xitay qarşı dəniz manövri axırlaşdı.
Tayvan boğazının vaziyeti ciddileşken bir peytte 5 devletinin Asiya deniz tevalikide ötküzgen 10 günlük birleşme harbi manevri ahırlaşkan bulup, manevrda Xitayning deniz okuyan təsir dairesini çekleş salmıqını aşırış məqsəd kılangan. Germaniya avazının xəbirde bildirilişçe, Yaponiya sahib qallıq kılgan Filipin deniz tevalikide ötküzülgen Annuleks namlıq yıllık birleşme harbi manevri 21. noyabr başlanıp 30. noyabr ayaqlaşkan. Taktikilik birleşme manevrga Amerika, Yaponiya, Avustraliya, Kanada ve Germaniya Katarlıq 5 devletinin deniz armiyasının 35 uruş parahoti ve 10 netçi ayruplanı katnaştırılgan. Amerika Tinch Okean Filoti xəbirde aşkarlanışca manevr türleri uçur alaqa taktikilik məşqi, su astı parahotuğa karşı taktikilik məşqi, hava uruş məşqi, deniz arqısab toluqlaş məşqi, paraxot üstüdün halqıb uçuş məşqi və dənizdə aldın tosuş məşqi qatarlıqlarını öz içiga alıdıkən. Amerika 7-ci flotunun komandanı Karl Thomas müxbirlərinə kütüvləş yığınıda, biz əzəldən körülüb baxmağan bəzi əhvallarının aldını ilişqa, həm də yenidən küçüyüvatqan dövlətlərinin tacavuzçuluq və kinaymiçilik qılmışının aldını ilişqi tirişvatımız digən. Bildirilişçe mezkur manevrga her qaysı devletlerinin ilgar kural yaraqları katnaştırılgan bulup, manevrinin nişanı Amerika vədə qılgan Hindi Tinch Okean rayonunun bir xəterlikini rayondaki ittifaqdaşlar bilen həmkarlaşıp işe aşırışken. Onundan başqa Amerika armiyasının Guam ve Avustraliyadaki bazısını küçeytişimi planlanğan. Fransiya agentliqinin xəbər qilishçe Amerika Dövlət Müdafiye Ministerliqinin ən yeni dünya vəziyyətini bahalaş dokulatıda Amerikanın Guam və Avustraliyadakı hərbi bazısını küçəytişdiki asasi məqsədinin Xitayğa taqabil turuş ikənliki körsətilgən. Umumi qılıb itqanda Amerika armiyası yəni Ötürü Şərqdən İran və İslam Cihadi təşkilatlarını toşuş üçün yetərlik gücünü saqlab qılış bilən birgə Xitay və Rusiyaya qarşı hərbi bazılarını küçəytişni planlığan. İstihbarat əməldarı Xitayning xata qərarı uruş keltürüb çıxırışı mümkün. Angliya istihbarat orqanının əməldarı Richard Mori vəzifəyə oturğandan bu yanqı tunca aşkar nutquda Xitayni alahidə tilgə aldı və ən əsaslı xidmət nişanının Xitay rejimi ikənligini təkidlədi. Germaniya avazının bu haqdakı xəbərdə bildirilmişcə Angliya tashqi istihbarat orqanının məsuli hərbi istihbarat 6-cı başqarmasının başlığı Richard Mori 30-cı noyabr London Xalqaralıq Strategiya İnstitutuda qılğan sözüdə dünyanın hər qaysı yerlərində hərbi gücünü göz-göz qılıbatqan Xitayının Angliya və onun ittifaqdaşlarına nisbətən ən çox təhdid ikənligini təkidləyən və Xitayını ağahlandırıb xata qərar çıxarğan təqdirdə uruş gətirib çıxırış mümkünlüyünü qeyd qılıb ötkən. O nutquda yana Angliya istihbarat xadimləri duç gələn 4 çox bexətərlik məsələsinin Xitay, Rusiya, İran və xalqaralıq terrorizm ikənligini, bunların tezlikdə tərəqqi qılıbatqan uçur texnikasından faydalanıbatqanlığını bildirgən. O Xitayını nuqtuluq tilgə ilib, Beijing rejiminin öz mənfəət üçün barğansıra keskinlik bilən iğir qərarlarını çıxırıb atqanlıqını, Angliya və onun ittifaqdaşlarına qarata kən köləmlik casusluq hərəkəti təşkilləgənlikini, Tayvandə təhdid silişdən sırt, Hong Kong xalqının erkinlikdən məhrum qılğanlıqını, Şərq Türkistan xalqını basdırğanlıqını, amma bu cinayətlərini izcil inkar qılıb kəlgənlikini qeyd qılıb ötkən. Richard Mori nutqida yana Xitay rejiminin g'arb dunyosining ojizligi haqidagi o'z tashviqotlariga ishonib qilish bilan birga Amerika hukumatini to'yin mo'ljallab qolganligini bildirgan va Xitayning o'ziga ziyodi ishonish sababli xato qaror chiqarish xavfi bir reallik deganlarni ilova qilgan. Harbiy istixborot 6-chi boshqarmasi Angliyaning maxfiy istixborot organi deb atalib kelgan bo'lib, barlik harakatlari izchil sirliq bo'lib kelgan. Bu qıtımlıq nutuq, mezkur başqarmının yanı başlıqı Richard Mori'nin vəzifəyə oturğandan bu yanqı tunca aşkar nutuqı bolub hesablanıdı. Amerika dünyanın hər qaysı caylardaki hərbi mevcutluğa alaqadar təkşürüş dokulatını tamamladı. Amerika Müdafiye Ministeri Amerika əskərlərinin yerşarı miqyasıdaki orlaşdırış əhvalıqı münasibətlik təkşürüş dokulatını tamamladı. Türkiye Avazı Radyosu'nun haberi itilişçe, Amerika Müdafiye Ministerliği Prezident Joe Biden'ın vazifeyi oturup uzun ötmeyle, çürgen yolu yoruku asasen başlayan Amerika askerlerinin yer şarı miqyasıdaki orlaştırış ehvalı münasibetlik tekşürüş dokulatını tamamlayan. Amerika Müdafiye Ministerliği'nin bir yukarı derecelik emeldari muhbirlarına bayanat verip, Amerika'nın Hindi Tinch Okean rayonundaki hərbi mevcutluğu ve Xitay bilen bolgan rıqabetinin bu tekşürüşünün asasi noktası ikenlikini oturup koygan ve Avustralya bilen Tinch Okean'daki bazı aralarga mengülü küç orlaştırıldığı halkını təkidligen.
Mezkur emeldar Amerika askerlerinin dünyanın her kaysi caylardaki orlaştırış ehvalığı münasebetlik tekşürüş neticesine asasen Tinç Okyan rayonuna yeni güç orlaştırışının teyarlık hizmetlerinin işlenotkallıkını, kelgüsüde Avrupa'ımız zapas asker evet edigallıkını bildirgen. O yeni Prezident Biden'nin, sabık Prezident Donald Trump'nın Germaniyadaki asker sahnini 25 000'a kıskartış kararını kaytırgallıkını esiltip ötken. Şundakla Amerika Müdafiye Ministri Lloyd Austin'ın tekşürüşünün destlepki neticesine asasen 500 askerden terkip tapkan herbi kısım, malum sandiki tik uçar aeroplan ve rayon müdafiye hadimlerini öz içige algan herbi güçünün bu devletke orulaştırılışı doğrusu buyruk düşürgenlikini tekitligen. O yeni Amerika'nın Ottur Şerik ve Afrika kıtasındaki herbi mevcutluğunu muhakeme kılış hizmetlerinin davamlışı vatkallıkını, bu rayondaki asker yötkeşinin davamlışış ihtimalinin varlıkını kayıt kıldı. Dünya Sehiye Teşkilatı, çeklemeler Omikron nusxasının tarqalışını tosalmaydı. Dünya Sehiye Teşkilatı, Xitay virusunun Omikron nusxası baykalgan devletlerge kartılgan sayahat çeklemelerinin bu yeni nusxının dünyaya tarqalışını tosalmaydıqallıqını ilan kıldı. Dünya Sehiye Teşkilatı bayanatıda virusunun yeni nusxasına münasebetlik yeni özgürüşlerini yakından közütüp atqallıqı, bu nusxa tunca baykalgan Cenubi Afrika Cumhuriyeti ve Botswana'nın halkaralık sehiye nizamnamesi boyunca Omikron varyantlarını tizlikte baykap, vaqtada dokulat kılgallıqını kayıt kılıp ötken. Bayanatta yeni virus nusxası sebebinin münasebetlik devletlerge karta sayahat çeklemesi yolu koygan devletlerge, sayahat çeklemeleri icra kılgan devletler bu tedbirlerini ispatlarga asasen yolu koygan buluş gerek dep tavsiye kılıngan. Bayanatta bazı devletlerinin Omikron nusxası baykalgan devletlerinin aeroplan seferini pütülleyi toxtuş kararı doğrusu agahlandırış birilip, sayahat çeklemeleri Omikron'un dünyayı tarqalışının aldını alalmaydı. Kişilerinin kündülük turmuşu üçün zor kıyınçılıklarını peyda kılıdı. Şundakla vabağa karşı dünyavi köreşki selbi təsir körüstüdü deyilgen. Bayanatı yine vaba devamlışıvatkan mezgilde insanperverlik yardımı, tiz yollanma, kündülük turmuş mehsulatları bilen təminleş qatarlıq, xalqaralıq alaqalarının devamlışı kereklikke kayıt kılıngan. Hürmetli televizyon görüşler, şunakalı bir gün haberlerimiz müşahede ahırlaştı. Ertki haberimizi görüşkişeslerine Cenab-ı Allah'a taşırmız. Şunakalı programı ahırda ekran arkasındaki barlı hizmet taşırmağa köptün köp rahmet edemen. Esselamu aleyküm ve rahmetullah.